İnsanların çoxu saçlarının ağarmasından utanmır, bəziləri isə saçları boyamaq üçün külli miqdarda pul xərcləyir. İnsanların yaşlanmasının biologiyasını araşdıran London Kollecinin tədqiqatçıları Latin Amerikasından olan 18 ilə 45 yaş arası 6000 könüllüdən saç nümunəsi toplayıb. Onlar hansı genin saç rəngi ilə əlaqəli olduğunu tapmağa çalışırlar. IRF4 genetik variantının iki forması var. Birinci forma dünyanı təmsil edir, digər forma isə ancaq Avropalıları. Biz görürük ki, Avropalı forma saçın ağarma şansını iki dəfə artırır. Yaş və çevrə kimi digər faktorlar həmçinin saçlardakı pigmentlərə təsir edir. Lakin alimlər deyir ki, onlar IRF4-ün saçların ağarmasına necə təsir etdiyini kəşf etdikdən sonra istəyə görə onu durdura biləcəklər. Bu, əsasən istəyə bağlı olacaq. Lakin saçların ağarmasını gecikdirmək və ya qarşısını almaq üçün terapiya inkişaf etdirmək üçün daha çox araşdırma aparılmalıdır. Potentially feasible. It's definitely something that needs to be investigated more. Əlbəttə ki, bəzi insanlar saçlarının ağarmasından narahat deyillər. I don't mind going gray. Saçlarımın ağarmasından və ya ağarmamasından narahat deyiləm. Saç ustaları deyir ki, bu kəşf olunarsa, saçların ağarmasına səbəb olan geni durdurmaq populyarlaşacaq. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.